Ali Bey, herhalde Fransa, Almanya, Amerika Birleşmiş Devletleri, Avrupa Birliği. Sizce üstümüze büyük bir kasırga gelmir mi? Ve siz hazırki vaziyette ne teklif ederdiniz? Hansı çıkış yolu? Sevinç Hanım, hal-hazırda düştüğümüz Azerbaycan hakimiyetinin düşürdüğü vəziyyət ürək ağrıdır. Həqiqətən də mən bundan əvvəlki suala cavab verən zaman vurguladım artıq. Azerbaycan Xarici İşlər Nazirliyi əslində heç kimə belə deyə gedib çatmayan gündə bir bəyanat verir və hər gün bir böyük qərb dövlətini haqsız çıxarmağa çalışır. Amma harada? Azerbaycanın daxilində məhdud bir auditoriyada. Azərbaycan hakimiyyəti elə bir siyasət aparıb ki, onun səsi, onun argumentləri dünyaya çatmır. Dünyada Azərbaycan hakimiyyətini eşidən tribuna yoxdur. Artıq Azərbaycan hakimiyyəti bax burada strateji məğlubiyyətə uğrayıb ki, Azərbaycan hakimiyyətinə demək olar ki, heç bir ciddi dünya mediası tribuna vermir. Bax burada artıq strateji bizim məğlubiyyətimiz var. Çox təəssüf ki, bu rejimin məğlubiyyəti bizim də ümumi dövlət olaraq məğlubiyyətimizə gətirib çıxardır. Niyə görə bu vəziyyət belə yaranıb? Siz haqlısınız. Deməli, Avropa Birliyi Xarici İşlər Nazirlərinin qeyri-rəsmi bir sammit oldu. Sammitin nəticəsində Borrell, Avropa Birliyinin Xarici Siyasət və Təhlükəsizlik Xidmətləri rəhbəri bütün Avropa Birliyinin adından Azərbaycana çağırış etdi Laçın yolunun açılması ilə bağlı. Deməli, orada Xarici İşlər Nazirlərinin arasında əksəriyyət bu fikirdə oldular. Və sizin istinad elədiyiniz kimi Almaniyanın Xarici İşlər Naziri çox kəskin bəyanat verdi. Qarabağdakı vəziyyəti, humanitar vəziyyəti katastrofik kimi adlandırdı. Və biz bu barədə ciddi düşünməliyik. Biz necə Almaniyanı ermənipərəst elan edək? Bax, bu Fransa ilə bağlı məsələ olanda Azərbaycan hökumətinin işi yaxşı gedirdi. İndi Fransanın zaman-zaman həqiqətən də deməli, oradakı erməni diasporasının maraqlarına xidmət edən açıqlamaları olub. Bu bizim üçün sirr deyil, bir stereotip də formalaşıb. Hərçənd ki, sonradan Fransanı gətirib Qarabağ münaqişəsində böyük söz sahibi eləyəndə bu hökumət olub. Bütün bunu bilə-bilə. Amma onu qoyduq qırağa. Amma indi görünür məsələ orada da artıq Avropa Birliyi daxilində, qərbdə bütövlükdə Azərbaycan hakimiyyətinin Qərbdən gələn, Fransadan gələn çağırışlara o qərəzli yanaşmasını görürlər ki, qərəzli kimi qiymətləndirirlər həmin yanaşmaları. İndi estafeti digərlərə götürür. Almaniya. Hansı Almaniya? O Almaniya ki, Azərbaycan torpaqlarının 20% işğal altında olanda, Azərbaycanın həmin o torpaqlarının azad edilməsi ilə bağlı BMT qətnamələri yerinə yetirilməyəndə yeganə ölkə idi ki, öz parlamentində xüsusi qətnamə çıxardı və həmin qətnamədə təkcə Qarabağ ətrafındakı rayonların yox, Qarabağın da işğal altında olduğunu vurguladı və Ermənistandan qovulmuş 250 min nəfər Azərbaycanlının Ermənistana qaytarılmalı olduğunu da bəyan elədi. 2015-ci ildə, çox uzaq tarix deyil. Deməli, bu mövqeyi ortaya qoymuş parlament səviyyəsində dövləti, həm də ermənilərin ciddi bir diasporasının, lobbisinin olmadığı bir dövləti Azərbaycan necə erməniperəst adlandıracaq? Erməniperəst deyil. Sən səhv siyasət aparırsan. Sən səhv siyasətinlə bütün dünyanın içə qarşı qaldırırsan. Azərbaycanın əslində Ermənistanla münaqişədə belə ən yaxın müttəfiq olmağa layiq dövlət idi Almaniya. Dediyim sənədi ortaya qoyduğuna görə. Azərbaycan hakimiyyəti nəyə görə həmin o qətnaməni İlham Əliyev belə ekranın qarşısında bir mənasız kağız kimi dəyərləndirdi, kağız parçası kimi dəyərləndirdi həmin qətnaməni? Çünki o qətnamənin arxasında iki maddə də var idi. Azərbaycandakı siyasi məhbuslar azad olunsun. Nə olar deyəndə ki, Azərbaycandakı siyasi məhbuslar azad olunsun? Fikir verin. Bir dövlət idarə etməsinin təfəkkürünə baxın siz. Azərbaycana milli məsələlərdə bu qədər birmənalı dəstək vermiş ölkə, ondan sonra o sosial şəbəkələrdə lağlağıya da çevrildi, ASTV-nin Almaniyanı dağıtması siyasəti başladı vüsət götürməyə, anti-Almaniya siyasəti biraz da gücləndi, biraz əvvəl başlamışdı düzdür, bu hadisədən əvvəl o başqa bir tarixçədir. Amma bu hadisədən sonra, o Bundestagın qərarından sonra biraz da oldu Azərbaycan anti-Almaniya təbliğatı aparan bir ölkə. Niyə görə? Axı,
Qarabağla bağlı tam sənin istədiyini deyim. Heç kim, heç bir ölkənin parlamenti elə bir qətnamə qəbul etməmişdi. Qarabağı da Ermənistan tərəfindən işğal olunmuş ərazi kimi qiymətləndirmişdilər və Ermənistana da 250 min nəfər Azərbaycanın qaytarılmasını tələb etmişdilər. Nəyə görə o zaman Azərbaycan hakimiyyəti Almaniyaya qarşı çıxışlar elədi? Çünki siyasi məhbuslara da azadlıq istəmişdilər. İndi belə bir dövlət, bunu nəyə görə xatırladıram? Baxın, Azərbaycana bu qədər potensial olaraq müttəfiq olan bir dövlət. Demək olar ki, Qərbin böyük dövlətləri arasında bir neçə dövlət var ki, orada erməni lobbisi, diasporası güclü deyil, onun biri Almaniyadır. Yəni bizim üçün strateji olaraq Avropada Böyük Britaniya ilə yanaşı müttəfiq ola biləcək bir dövlət indi Azərbaycanı haqsız çıxardır. Kim bu vəziyyəti yaradı? Azərbaycan hakimiyyəti yaradı bu vəziyyəti. Bəs indi biz xatırlayaq. Bax, mən diqqətli bizim izləyicilər xatırlayarlar. İlin əvvəlindən iddia eləyirəm ki, bugün masada olan, bu Brüssel masasında olan Washington təklifləri bizim milli maraqlarımıza uyğundur və onun imzalanmasını uzatmaq olmaz. Nədən gedir söhbət? Həmin bax bu Washingtonun, Brüsselin birlikdə hazırladığı bu sülh prosesində Azərbaycanın ərazi bütövlüyünün qeyd şərtsiz, heç bir ammasız, ancaqsız təsdiq olunması nəzərdə tutulub. Pisdir bu. Görmədiniz ki, Putin buna qarşı necə üsyan elədi? Bax, həmin bu təkliflər Brüssel masasına Washingtonun istəyi ilə gəlib çıxıb. Özü də bunu biz demirik. Putin dedi ki, bu Washington planıdır. Qarabağın Azərbaycanın tərkib hissəsi kimi təsdiq edilməsi ilə bağlı Washington planıdır. Bunu deyə erməniləri ayağa qaldırmaq üçün, bu prosesdən çıxmaq üçün bu barədə danışdı. Valdaydakı çıxışında, ötən dedim payızında bir il artıq bu yaxınlarda tamam olacaq. Deməli, bunlar nə dedilər? Bunlar təklif elədilər ki, Azərbaycanın ərazi bütövlüyü tam təsdiq olunsun. Bir daha vurğulayıram. Ammasız, ancaqsız. Sonra nə olsun? Sonra məcbur elədilər Ermənistanı, Ermənistanın baş naziri elan elədi ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq. Yeri gəlmişkən, burada Azərbaycan cəmiyyətini çaşdırmaq istəyirlər. Hökumətin yandaş mediyası izah eləmək istəyir ki, güya biz məhz deməli, hərbi zəfər çaldığımıza görə, deməli, Ermənistan məcbur olub Azərbaycanın ərazi bütövlüyünü tanımağa. Əlbəttə ki, ordumuzun xidməti çox böyükdür. Ermənistan ordusunun 2-ci Qarabağ savaşında əzilməsi çox mühümdür. Amma çox təəssüf ki, bunu etiraf eləməliyik ki, o savaş bitəndən sonra da daha bir il, il yarım Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıdığını, Qarabağ Azərbaycan torpaqları kimi tanıdığını demədi. Yəni o zaman ki, baxın, o zamanki köhnə lentlərə baxın, doğrudan da Paşinyanın ən pərt, əzilmiş vəziyyətləridir. İlham Əliyev onu daha başqa cür təsvir edirdi ki, imzanı gedib harada imzalayıb. Gerçəkdən də həm də psixoloji cəhətdən məğlub idi adam. Və belə bir vəziyyətdə də Ermənistan rəhbərliyi demədi ki, Qarabağ Azərbaycan ərazisidir. Onda demədi. Yəni bizim o ordumuz hətta Qarabağdakı bütün erməni silahlarını mühasirə vəziyyətinə gətirib çıxaranda belə onlar demədilər, o dillərindən çıxmadı ki, Qarabağ Azərbaycanın ayrılmaz bir parçasıdır. Amma nə zaman dedilər? Brüssel prosesi gedəndə. Brüsseldən Washingtonla, Ermənistana, Paşinyana çox açıq mesaj verildi ki, əgər Rusiyadan xilas olub, bizimlə inteqrasiyaya qoşulmaq istəyirsənsə, Azərbaycanın ərazi bütövlüyünü tanıyacaqsan, Türkiyə ilə barışacaqsan, Azərbaycan və Türkiyəyə qarşı ərazi iddiaları irəli sürməyəcəksən və gəlib Avro-Atlantikaya qovuşacaqsan. Və buna görə Paşinyan onu qəbul eləmişdi. Və bizim də, mənim şəxsən təklifim bu idi ki, prosesi biz hamıdan artıq sürətləndirməkdə maraqlı olmalıyıq ki, bunu biz imzalatdıraq, bu rəsmən beynəlxalq sənədə çevrilsin, Ermənistan dövlət səviyyəsində, parlamentdə də ratifikasiya eləsin, bunu Paşinyanın bu saat gücü çatar buna. Azərbaycana heç bir ərazi iddiamız yoxdur. Qarabağda daxil olmaqla heç bir kvadrat metrədə Azərbaycan ərazisində gözümüz yoxdur. Qoy bunu təsdiq eləsinlər. Və onu da məcbur eləmişdilər Ermənistan rəhbərliyinə ki, Ermənistanın Xarici İşlər Naziri özü açıqlamışdı ki, Azərbaycanla Ermənistan arasında sülh sazişində Qarabağla bağlı bir cümlə də yoxdur. Qarabağın adı da çəkilmir. Yəni, Qarabağa hansısa bir əlahiddə statusdan da söhbət getmir.
Yani bizim bütün bu savaşta nail olmak istediğimiz ne olup bu 30 ilde? Ərazi bütövlüyümüz təmin olunsun. Ermənistan qəbulləsin ki, daha Qarabağla bağlı heç bir iddiası yoxdur və olmayacaq. Və Qarabağa da hər hansı xüsusi əlahiddə status verilmədən Azərbaycan qanunları ilə Azərbaycanın başqa bölgələri kimi bizim tərkibimizə reinteqrasiya olunsun. Bu imkan masadaydı. Və ona görə mən deyirdim ki, uzatmaq olmaz bu prosesi. Gedib üçüncü, beşinci dərəcəli məsələlərlə prosesi uzatmaq olmaz. Və Azərbaycan hamıdan artıq maraqlı olmalıydı ki, o saziş imzalansın. O saziş imzalanandan sonra Rusiyanın da ordusu Qarabağdan çıxarılmalıydı. Və sonra istəsələr də, istəməsələr də, o saziş imzalanandan sonra Qarabağdakı separatçıların orduları da Qarabağdan çıxacaqdı. Və bunlar ikisi olandan sonra, təsəvvür eləyin, bir anlıq təsəvvür eləyin, Azərbaycanla Ermənistan arasında belə bir sülh sazişi imzalanır. Qarabağın adı da çəkilmir bu sülh sazişində. Və ondan sonra Rusiyanın ordusu da bölgədən yola salınır. Qarabağdakı ordu da biraz bəlkə də müqavimət göstərmək istəyir. Amma bütün dünya artıq o zaman bizim yanımızda olacaq. Necə ki, Laçında nəzarət buraxılış məntəqəsi qoyulmasını biz israrla illər öncə deyirdik. Biz onu qoyanda kimsə buna etiraz elədi mi? Yox. Çünki bizim suveren haqqımızdır bu. Eləcə də bu sülh sazişi imzalanandan sonra dünyada bir kimsə, nə Fransa, nə bir başqası durub deyə bilməz ki, sənin ölkəndə imkan ver, qoy 10-15 min nəfərdə silahlı erməni istədiyi kimi orada öz ordusunu saxlasın. Bunu bizə deyə bilməzlər. Uzaq başı bizdən nə xahiş edirlər? Əməliyyat keçirməyin. Antiterror əməliyyatı keçirməyin. Onlara vaxt verin. Koridor verin. Çıxsınlar. Çıxan çıxsın. Çıxmayan da artıq silahını yerə qoyub təslim olsun və Azərbaycandan amnisti istəsin. Budur qayda, belə olacaqdı. Və ondan sonra hansı yolun açılıb-açılmaması necə gündəmə gələ bilərdi? Oradan o 10-15 min nəfərlik separatçı ordu çıxarılandan sonra, onlar tək silah olandan sonra kim Qarabağda yol kəsəcəkdi ki, biz də oturub Ağdam-Xankəndi yolunu açmağı dövlətimizin əsas strateji vəzifəsi elan edək. İndi tutaq ki, açdıq o yolu. 2-3 maşın keçdi. Yaxşı, onlar bizdən bir şey almır. Biz Xankəndiyə adam göndərməmişik, yaşamırlar orada. Azərbaycanlılar qayıtmayıb. Onlar hələ Bakıya gəlib getmirlər. Aramızda hələ o reinteqrasiya baş vermir. O yoldan kim nə aparıb gətirəcək? O yol bir neçə günlük hətta açılsa belə, sonra yenidən işlək olmayacaq. Bu bizim əsas hədəfimiz olmamalı idi. Əsas hədəfimiz olmalı idi oradan silahlı qüvvələrin çıxarılması və Qarabağın Azərbaycanın qeyd şərtsiz ərazisi kimi təsdiq olunmasının ən yüksək səviyyədə təsdiq olunması. Azərbaycan hakimiyyəti neynəli? Sonuncu məsələlər keçirdi qabağa. Deməli, və nəticədə bugün sizin dediyiniz kimi Avropa Birliyi də, ABŞ da, dünyanın bütün nüfuzlu dövlətləri də indi Azərbaycan hakimiyyətinə gündə bir çağırış edirlər ki, Laçın yolunu açmalısan. Nəyin əsasında edirlər bu çağırışı? Deyirlər ki, 2020-ci ildə heç bizim xəbərimiz də yox idi ki, sən Putindən orada nəsə imzalayırsan, özün könüllü şəkildə, hər halda onların gözündə bu könüllü görünür də, yazmısan o 9 noyabr sazişinə ki, Laçın koridorundan yüklərin, malların, insanların hər iki tərəfə sərbəst gediş-gəlişinə biz təminat veririk. Kimin imzası var orada? İlham Əliyevin. İndi bunu istinad edərək, həm beynəlxalq məhkəmə bizdən tələb eləyir o yolu aç, həm Dünya Birliyi tələb eləyir o yolu aç, və bizi dövlət olaraq çətin vəziyyətə salıblar ki, bir var ki, biz dünyanın qabağına çıxaq deyək ki, hələ də Ermənistan bizim ərazi bütövlüyümüzü tanımayıb, sülh sazişinə imza atmır, biz buna görə münaqişə davam edir. Yaxud duraq deyək ki, ölkəmizdən bax sülh sazişi imzalanıb, amma 10-15 min nəfər burada silahlı ordu var. Siz olsanız razı olarsınız, sizin torpaqlarınızda 10-15 min nəfərlik qanuna tabi olmayan silahlı ordu olsun. Biz də razılaşmırıq. Ya siz bunları dinc yolla Azərbaycandan çıxarın, ya da biz burada antiterror tədbirləri həyata keçirəcəyik. Bir var, buna görə biz dünyaya gələk. Bir də var ki, bugünkü dünya ümumiyyətlə yolların bağlanmasını qəbul eləmir. Yolların bağlanmasını qəbul eləmir. Bizim davamız da hansısa bir sıravi erməni vətəndaşla yox, silahlı terroristlərlə olmalıdır. Bizim davamız həmin o silahlı terroristlərlə olmalıdır ki, onlar İndiyə qədər də bizim övladlarımızı şəhid edirlər. Bundan sonra da hazırlar bunu eləməyə. Onlarla mübahisə başqa məsələ.
Ama biz bütün dünyaya necə durub izah eləyək ki, biz niyə görə 10-15 min nəfərlik ordunu qoymuşuq orada, amma oradan gəlib keçmək istəyən sadə erməni vətəndaş üçün tutaq ki, hansısa maliyyələr yaradır. Niyə görə? Orada yüklərə də heç bir maniyyə olmamalıdır, insanlara da maniyyə olmamalıdır. Bizim tələbimiz oradakı silahlı ordu ilə bağlı olmalıdır. Oradakı digər deməli separatçı qüvvələrlə bağlı olmalıdır. Və Azərbaycan hakimiyyətinin bu səhv siyasəti təkcə ona gətirib çıxarmayıb ki, deməli, indi hal-hazırda beynəlxalq aləmdən bizim üzərimizdə böyük bir baskı var. Həm də ona gətirib çıxarıb ki, artıq Qarabağın daxilində Arutunyanın devrilməsi ilə yeni bir dövr başlanır. Təzədən oradakı o Qarabağ klanı, Köçəryanın klanı hakimiyyətə qayıtmış olur.